Jestli eşitmə problemi insanların şifahi ünsiyyətini asanlaşdırmaq üçün jestlər dilindən istifadə olunur. Yəni, hər jest müəyyən bir anlayış, yəni sözü ifadə edir. Jest əl-qol hərəkətləridir. Jest sözlə sıx bağlı, yəni bununla bağlı sözü əhatələndirir və bütün bir sözü əhatə edə bilir. Jestli eşitmə problemi insanların doğma dili sayılır. Onlar jestlə danışırlar, düşünürlər, işləyirlər, sevirlər, mağazaya girib alışveriş edirlər və hətta yuxular da görürlər ki, bu yuxuların sakinləri eşitməyən planetin sakinləridir. Jest eşitə bilməyən insanlar üçün ən təbii nitq vasitəsidir. Yəni jest görünənlərin obrazlı təsviridir. Ümumiyyətlə, jest aləmi çox zəngindir.